Herkese salam, Trigenta Septim kanalında God of War Ragnarok Valhalla seriyasına devam edirik. Bəli, mən Trigenta Septim, ekranda gördüğünüz Kratos, kaldığımız yerden devam edirik. Mənə burada Kaos'un qılınclarının yeni növü açıldı deyəsən. Hoppa. Hoppa, bu niye belədir? Hə, bunu açdıq da, heç nə, davay aç bunu. Ha, bundan prosta ikinci səviyyəsini açdım mən. Olsun, açmışıqsa istifadə edək, niyə də yox. Davay, drapnir mızrağı. Davay, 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 qaldır səviyyələrini. Qaldırmıram, mən prosta heç nə eləmirəm. Prosta şey dəyişdim, deyilə, o, bel zırhı. Ruhani kəmər açıldı. Neynirəm mən? O, ruhani kəmər. Neysə, gedək. Ya da yox, gəlin paltarlarımızı dəyişək bu dəfə. Gözlə, gözlə. Göğüş zırhından başlayaq. Sağ qalım. Ruhani biraz o deyil. Bunu götürək. Vidarinin qüdrət omuzluğu. Biz qüdrətliyik də. Vidarinin, dava, qüdrət omuzluğu. Qüdrət tursiqini tax, gözlə. Qüdrət tursiqini tax. Pis o, qəşək. Başqa. Getduq. Gedək. Biraz fərqlilik olsun da, elə eyni paltarla getməyək. Də o paltar ücret tər iyisi verir, öldürür ücret rəqibləri uzaqdan. Neyse, amıq orada nəsə dedi də heç nə başa düşmədim. Aha, bu bir dəfəlik. Qəşək, hakimiyyət möhürü çoxdur məndə. Bunu qaldıra bilmirəm, ilahi zəfər lazımdır. Kratos'un maksimum Spartalı öfkəsini, sağlıq, sağlıq qanimiyyət, kritik sağlıq yeniləməsi 3%-ni yenilənər. Bu da yaxşı söhbətdir əslində. Sağlıq daha yaxşı söhbətdir. Amma statistiklər. Statistiklər. Qəşək. Qüvvətdən bir dənə artırdıq. Artırdıq. Bir dənə runik artırdıq. Artırdıq. Bir dənə də can artıraq. Yox, can çox az olur. Qliflər, qlif yuvası. O, qlif yuvasını artıra bilərik. Nöt zırhı. Bu nədir? Eli Agvar. Müsulheim arması. Mən bilmirəm, arma deyəsən daha yaxşı şey lazımdır. Can artıra bilərəm, biraz artırım. Bir dənə artırım can. Birazdan da öfkə. Burada statistiklərdən başqa nə aça bilərəm? Savunma. Can. Gəlin can artıraq, yaxşı. Qalır 30. 30-a nə artıra bilərəm? 30-a yenə nəsə artıra bilərəm bir dənə. Burada nəsə artıra bilərəm? Burada maalesef türklər demiş. O. Maksimum öfkəni artırdıq. Şo, elə bu cıqana. Mabet bariyer anahtarı. Davay bir nə düzəlt. Bundan bir dənəsi var bizdə. Ondan bir dənəsi var. 8-ni kaynaqlar. İlahi zafer. Yankı karşılaşmalar. Düşmanları alt edincə kazanılan fani miqdarına küçük bir artış. Başlanğıcda bu mühürlər. Aha, bu yaxşı söhbətdəsində. Çox az miqdarda. Maraqlıdır, maraqlıdır. Gözlüyün görüm. Sunulanlar, sunulan qlif ödürlər. Oo. Elə qliflərin artı. Heç nə başa düşmərəm, neysə. Mabet bariyerlərini açan anahtarı. Dəyəni gözə görüm. Mabet bariyeri. Elə baxaq görək nədir. Yankı başlanğıc. Bunu götür, yaxşı. Düşmənləri öldürdükcə içindən fani yankı çıxsın.
Bu da zor söhbətdə, bunu da yaxşı götür. Şo, başqa iş nə eləmirəm? Araçlar, araçlar bildik. Buradan da heç birini eləmirəm. Nəysə, götürdüm də biraz ondan, biraz bundan götürdüm. Burada da heç nəyim yoxdur da, getdik. Hər dəfəsində daha güclü oluruq biz. Artıq bir denemeye başlamadan önce rolik kaydesi üzerinden rolik kuşanabilirsin. Valhalla içinde daha fazla rolik bulup ne bileyim ne edebilirsin. Okey. Ok. Yox. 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 Mənim rolikim anı. Və bu höf höf höf. Höfüd. Niye höf? Bunu mən niye götürə bilmirəm? Bay içine bəhməz. Neyse bunu götür, cehennem, buna da şükür. Qalxan, Sparta lapisi. Dayan, burada hansı daha bonus verir? Kıyım. Neyse bununla gedirəm. Nədir bu? Qazap. Neyse bir dəfə də bununla gedək. Görək nə olur. Siguron. Necə gedir yolculuğunuz? Tür imiş dəvət edən tapdıq. Tür. Hə, canlı qanlı. Elə də bilmirdim Valhalla bağı bu qədər güclüdür. Çox maraqlıdır. O 12 mənkindən daha dərindir. Amma nə bilmədim. Nəsə daha dərin idi. Bilmək istəmirəm nə. Kratos, yenə girdiğini görmək çox gözəl. Görünür ki, Valhalla sən özəl bir şey ayarlanmış kimi görünür. Taht odasında gözləyir. Təkrar görüşmək üzərə, Kratos. Ok. Uğraş bir, qısım kabulləniş. Ay, sənin ananı. Nə, vav, vav. Deməli, uşaqlar, mən yiğitlik, okey. Gələn dəfə də yiğitliyi götürürük. Uşaqlar, mən yuxarı diyarlara ulaş, döngü. Mən bunu başa düşmədim. Bir də bunu, bu heç. Bunu mən başa düşmədim. Ona görə də yenə bilmirəm. Oyunu bir müddətli, bir bölümlü qaytarmalıyam ingilis dilinə ya da ki rus dilinə. O, 3 dənə verdi. Bora ködrəti yetənənin gücünü böyük ölçüdə artırır. Baltaya düşmən öldürdüyünü yüksək şans oranın qövvət armağını. Hiperion kancası, Hiperion çəkim hansıdır? Ya, bu mal lazımsızdır axı mənim üçün. Bu hansıdır? Hə, bu. Nəysə, bu daha zordur. Onların üçün ki, o birisilərinə heç birini işlətmirəm. İşlətmədiyim şeyi niyə yalandan götürüm ki? Oha, nə var burada? Kimlə dalaşıram? Davay, çıxın görüm. Davay, davay. Qüvvətin baba tartı var, deyəsən, hə? Fikir verin, bir udara, şart. Nar kimi parçaladı mı? Az görün, bu nə var? Nə verir burada? Alfheim darbesi. Bu daha zordur. Ekstra hasar verir. Mən belə risk çəkiləndə... Düşmən zərbəsindən. Bu nədir? Tahmurun nəfəsi. Tahmurun nəfəsi. Tahmurun nəfəsi nə qarır? Hə, bu zor söhbətdir. Bu nə qarır? Bu fuflo söhbətdir. Bu daha zordur. Getdik. Az görüm. Deməli, indi düşmənləri öldürəndə də mənə xal verəcək əlavə. Hansı ki xərcləyə bilirəm sonra sağa-sağa. O, bunu bilirəm. Nə də o? Üstündə mənəm. O daşı görmüşəm oradasa. Hatırlayırsan, hə? Xatıraların. O, bu! God of War 2-də. Bu məni öldürür, sonra məni sağaldır, Ares. Barbar ordusunu öldürmək üçün Ares-ə satır ruhunu. Burada, ilk hər şey buradan başlayır. Niyə bunu görürəm? Mənim təxminim o qədərdir.
Ha, Helios geldi yine. Hayda, bu gelmeye şart idi. Bu senin Valhalla'nın işidir. Yine değişmedi hala. Çok keyifli bir arkadaşa benziyor. Hala Helios. Hakkı bundan Helios'un arasında oxşarlıq var. Bu da burası kafadır, danışan o da. Deməli bizə keçmişi göstərdi. Yəni xatırlayırsınızsə bu Kratos keçəl Zevsin oğludur. Bir qurtum çay. Bu Kratos Zevsin oğludur, amma bilmirdi oğludur. Barbarların kralından dalaşanda son anda Ares'nə öz ruhunu satır deyəsən. Barbar kralını öldürə bilsin deyə. Qılıncları onda alır, başlayır sağa sola hamını doğramağa. Bu nə də ala? Sənə girsin dediyin dostunu təqlə. Alfheim, bu nədir bu? Nə var bu? Söylə bənə, Ares'ə bağlıq yemin edən Spartalı Kratos nasıl biriydi? Sparta ordusu ən gənc komutanıydım. Savaşlardakı hünəri, meydanlardakı hakimiyyətim və eyni zamanda öfkəmlə nam almışdım. Salmışdım. Asla yenilməməyə and içmişdim. O günə deyin də qədər yenilməmişdim. Askerlərim bana sadıqdı. Həm də ölümünə. Sadiqdi. Ha, Spartalı vardı. O gün yetərli sayda yox idi. Kaş barbar var idi. Minlərcə. Bu nədir la? Hər düşmən saldırısı bloklayışında Kratos'a zehir uyğunlanacaq. Sürəki karşılaşma. Zayıf hasar. Sürekli don dalım ve qadab yetinin gösterici təmənin dolu olmadığı silah hasar azaltılır. Bu gösterilerin olma oranı da azaltılır. Etki darbesi. Buzun oyanışı plus. Buzun oyanışı budur. Bu nədir? Durum etkisini. Başa düşmədim. 4 karşılaşma yox amıq. Bu əlavə bonus. Bonus deyili əlavə modifikatordur. Bundan 2 dəfə döyüşsəm prosta bloklamamalıyam 2 dəfə. Bloklasam zəhər düşəcək mənə canıma. Başa düşdüm. Bir dənə belə. Aha, ora ya da ki aşağı elə onslanacaq ora. Hoppa. Bu da belə. Gel belə görüm. Aç görüm onu. Deməli mənim 2 dənə anahtarım var. Amma bilmirəm anahtarlar nə verir mənə. Bax fikir verin orada. Burada silah glifi. Nəsə paltar glifidir. Nə? O. Gel belə. Bu nədir? Aç görüm bunu. Bundan 2 dənədir məndə. Birini açdım. Bilmirəm bu adına razıdır mı yoxsa nə? Adına razıdır ama o görünüm açıldı, zırh görünümü, draka sargılı zırh. Buna da şükür. Gözlükten qaydaq, başka ne var? Bu belə. Tak, burada bunlar var, deyicek git seçilmiş öldür sonra gelersen, sonra yeni 3 tane seçilmiş öldür sonra gelersen. Ne kadar? 116. Aha. Bu yaxşı söhbətdir ama tamurun nəfəsi yox. Tak, bunu da bu aşağı düşək. Aşağıda sandıq var idi. Baxın, bu üç bucaq işarəsini biz açmamışıq hələ ki sandığını. Ona görə bura girək. Mənə lazımdır çünki hər sandığa qapı. Mənə lazımdır hər qapıdan bir dəfə açım. Bu qapıdan açmamışam. Görsünüz, üçü qalıb. Hoppa. Başlayan kimi. Ay yox, zəhər bloklamamalıyam. Bloklasam zəhər. Bloklasam zəhər. Oy, bloklasam zəhər dedim. Olmaz bloklamaq. Oy sənin. Mən sənin. Sən geldim. Poh, da gözəl. Oha. Qudurmusanız? Aha, hiss elədim. Oha. Ala.
Aha! Oh! Oh! Sıçtı kaçtı. Bu da bir. Aslında kesenki setup'ım çok zor oydu da. Prosta ben niye öldüm? Ha, kapını açtım prosta hazır değildim ona göre. Ne mənasız ölümüydü. Vso, modifikator sıfırlandı. Aha, rahat. Aha, aha, əla. Əla. Ay sənin. Zəhləm gedir amma. Zəhləm gedir bunlardan. Masa hamısına zəhləm gedir. Bundan xüsusilə. Çünki bu belə hərəkətlər edir. Vso. 44 fani yankı verdi. Babat. Nə, can var burada, əla. Ha, buna da şükür. Nasıl var? Bu bilmirəm nəyin işarəsidir. Bir dənə baxaq görə nəyin işarəsidir. İstatistik. Aa, qəşək. Canımı artırır amma çox kiçik miqdarda. Məncə bu daha önəmlidir. Məncə mən bunun üzərindən gedirəm çünki mənə lazımdır artırmaq statistikləri maksimuma. Hoppa, gəldi yenə Midgard'a. Tür, nədən mən eski makamına geçirməyə çalışırsan? Niyə istəmirsən özün? Əlindən gəlinir. Bu diyarları ölümləri üçün mən qadın bir əfsanədən ibarətim. Unutuldum, getdim. You're the most qualified by far. You need only be ready. Aha, der bəs tür amıx, niyə sən özün gəlmirsən bu şeyə? Pozisiyona da, bu vəzifəyə də, yəni. Sən ki buranın tanrısı olmusan vaxtı ilə kifayət qədər gücün də var. O da deyir ki, bəs mən hücrə çoxdandır ki bu ölümlülər üçün buradakı dünya üçün tərk unudulmuş bir əfsanəyəm də. Amma sən Ragnarok'un qəhrəmanısan. Ona görə sən döyük. Zırh görünümə. Kara ayı zırhı. O, qəşək. Amma sən deyir, bu diyarlar üçün qəhrəmansan. Yeni qəhrəmansan. Ona görə sənin olmağın daha yaxşı olar. Deməli, bu sual işarəsi qapısıdır. Demək ki, təsadüfi bir şey. Buna amma girməmişik biz o qapıya. Bir dənə o qapıya girək. Ufak sağlıq artışı. Qliflər, öfkə etkisi. Böyle bakan bir şey yaxşı şey yoxdur. Dəymirəm ona görə. Qoy yığaq axırda. Buna girməmişəm. Bir dəfəndə buna girək. Vay sənin. Aha. Oha! Oha! Nəysə, birinci bunları öldürməliyəm. Vay sənin ağzına bəhməz! Aha! Aha, mən maraqlı, yaxşı şey götürmüşəm. Bifrostla nəhat eləmişsən deyir. Öpürəm səni it qızı it! Diqqət! Zərbələri niyə bıraxıram? Niyə bıraxıram zərbələri? İt qızına bax. Sağ çimə. Hayda, canım atsa qaldı. Hələ kəmpis döyüşü müydü məncə? Yük ustalığı. Fani yankı. Heç nə vermədi. Vso, bir dənə fani yankı. Ondan ötə girmişdim bura. Can versə də yaxşı. Çox pis döyüş oldu. Canımı fikir verin. Heç qalmadı. Nəsə, yox. Qapının əsası odur ki, tik üçün keçdik də, yəni qapıdan. Bütün qapılardan keçmişəm bir dəfə. Yox, iki dənə qapı qalıb. Məsələn, üç bucaq statistikdir.
o can. Amma bu şey burada statistikin içindən keçmək lazımdır, o daha yaxşıdır. Aha, orada, ooo, orada yaxşı şey var idi, amma qaçar yoxdur. Neyse, ora açar lazımdır. Statistik hansı tərəfdəydi? Statistik bu tərəfdir. Hop, çıx görüm ora, çıx görüm ora. Bu da belə. Tak, bir dənə fasilə. Okey. Orada nə var? Orada nəsə belə, aha, səs çıxardı belə. Ha, bax bu səs. Bu səs çıxırdı belə. Bu səsi. İzah eləyə bilməyəcəm. Çünki izah eləməyə çalışdıqca vaxt diabr oluram. Aç sandığı. Buradan deyəsən mahakimiyyət mühürü çıxır qəşək. Burada nə var? Maraqlı. We could use some limited time assistance, couldn't we? Can artıraq atsa. Ufak da olsa yani buna da şükür. O. Bu yaxşıdır. Bunu götürə bilərik. Blif yaxşı söhbətdir. Gedək. Dayan, gözlə. Mənə statistiklər lazımdır. Statistiklər burdadır. Nə var burada? Kimdir məndən dalaşacaq amıq? Gəl, gəl dalaşaq. Oh, sarıdılar özü bunlar. Buna bax. Buna bax. Elə bilsən bilmirəm. Elə bilsən bilmirəm nə atasısa mənə oradan. Ay sənə, bu yaxın idi bu. Bu yaxın idi bax. Biz de öl elə. Əbədi sox içi var. Aha, bunlar pis şeydir. Bunlar toplu şəkildə belə rahat ölür. Artıran var. Yox, sandığım açıldı, qəşək. Orada kəllə görürəm, deməli boss fight. Həh, ver görüm nə statistikləri var burada. Erdem lütfü. Erdem nədir bilmirəm. Runik dolum sürəsi, şans, savunma dolum sürəsi. Amma Runikə babat qoyuram. Yox, bunu seçək. Dayanıqlıq olsun, qoy biraz daha dayanıqlı olaq. Qoy bir dənə çaydan qurtum. Çay olmasa inan ki bu dəqiqə danışa bilmərəm sizinlə. Boğazım hələ də sağalmayıb. Neçə gün keçib üstündən. Hoppa. Ay! Gec gördüm onu. Ayda, ayda pis zərbə bıraxdım. Özə çox pis. Sağ çivə. Mən sən amıqsan. Bilirdin onu. Aha. Gördünüz nə qədər? Oy. Harda da o amıq? Harda deyə o? Ha, gördüm. Aha. Qəşək. Buna bax, bunun zirehinə zada bax. Bunun zirehinə zada bax. Bir dəfən də bunu işlədim, nə olar ki, bir dəfən. Zor söhbətdir amma. İndi yaz bunlar, Valhalla deyir. Yaz divara, romantika var. Gedək. Arada belə random, biabırsız şeylər olur, repliklər. Gözlə, burada can var aradasa mənə. Yox, heç arada can yoxdur mənə. Pis oldu bak. A var. Gördüm. Var imiş. Öpürəm. Hələ burada şey də var. Nədir onun adı?
Savunma lütfü ölümcül uyanış. Düşmanlara buzun uyanışı düyməsini basa saldırısı öldürmə. Bir buzul şok dalgası. Ondan sonra bunu götürürüm. Oxumaqda ərinirəm. Biz ancaq şeyin üstündən gedirik də. Skill. Ancaq skill qaldırırıq. Bizə xüsusi qeyri-adi döyüş, zırtı, pırtızat şeylər lazım deyil. Gözəl üst bölgəyə gedən yol açılmışdı. Gedək də gedək üst bölgəyə. Maraqlıdır aşağı, aşağıdakı qılıncdır. Ora keçməyin yolu nədir? Necəsə aşağı keçə bilmərəm. Ha, keçdim aşağı. Şurada orada buradan belə kurup vururum, görüm nə var burada. Buraları gəzməmişdim. Ha, ora keçmək üçün açar, bura keçmək üçün açar. Hər yerə açar. Neyse, gələn dəfə açar çox hazır yaram. Oo, nə qədər hündürə qalxıram ala. Of, yaxşı. İstədiyim yerə çatmadım yenə də. Ya ora getməliyəm. Dolayı olan oyun mənə apardı hara lazımdısa. Yaxşı, aç görün burada nə var. Bu nədir? Yaxın döyüş saldıran düşüş sasoraraq runik saldırı dolum sürəsini bir miqdar azaltır. 160-dırsa olar. Olar, olar. Kiçik bir şansla deyir ki, azaldır. Okey. Okey. Tak, bizdə burada deməli nədir? Simbollar. Okey. Qliflər. Yaxşı, gedək. Gedək. Bir saniyəli fikrin dağılsa, fisə ölürsən. Ehtiyatlı olmaq. Oy, sənin ananı. Yadımdan çıxıb bunlarla nə tər dalaşmaq lazımdır. İntuitiv oynayacağım prosto. Hatırlamır. Aa, yandım ala. Nəpsi yandım ala. Ha, fisi öyle bu. Ne oldu ala, ekran qızardı. Çox qanlı oldu deyəsən ha. Ekran yaman böyle qan... Mükemmel. Ama yine de bütün səyahət boyu yanımda olmuşsan. Görmüşsən nə poxlar eləmişəm. Deməli orada bir dana qılınc silahla bağlı bir şey var. Burada da canla bağlı. Mikliminur. Mikliminur neydi neydi? Nicki Minaj. Mikliminur. Şey oxşuyur. Nicki Minaj tipli müğənni adına oxşuyur. Sağlıq yenəmə. Anında yenilənə bir dəfəli can artırır. Bu da mənə şey verir. İstatistik. Təbii ki statistiki götürəcəm. Öfkə ustalığı nədir? İmtahan alanındakı rəqibini hər... Gələn dəfə yigitliyi götürməliyəm. Yigitlik nədir bilmirəm. Yigitliyi bir də Glimburst'un zırhını verir mənə mükafat olaraq. Okey, yigitlik. Gələn dəfə yigitlik. Aç görüm, bu nədir? Xroti qabzası. Yaxındakı düşmanlara bir işarət bırakır. İşarəti bir düşmana saldırmaq. Kuşanılan silahın runik dolum sürəsini qısaldır. Runik lütf sağlar. Yerə çarpıb bir sedir zehri patlaması yaratarak təhlükə bırakır. Təhlükə bırakır nədir? Redd elə görmək istəmirəm heç biri. Məndəki daha zordur. Zaten hakimiyyət mühürü verdi. İlk dəfə ki nəyisə rədd elədi ya. Həmişə verirdilər alırdıq. Helios, mən gəldim, nə xoş. Məncə bilmirəm niyə Helios'u seçiblər, yəni təxminim odur ki, məncə Helios ən acımasız şəkildə öldürülən rəqib idi. Çünki əvvəlki hekayələrini bilmirəm, prosto yəni adamın başını qopartdıq, sonra oyunun sonuna qədər özümüzdən başını daşıdıq da yəni. Bak, burada qılınclar lazımdır. Deyir, o boyda tanrı arasına Ares mi tapdın ruhunu satmağa? Təməl hasarını artırar. O! Bu yaxşı şeydir, bax. Niflheim arması.
Arma nədir bilmirəm yəni. Nəysə, gəlin oyunu açsa rus dilinə qoyun. Mən çaşıram ey. Mən çaşıram ey. Qoyun bir dənə alt yazını rusca qoyum. Xahiş edirəm. Sizə elə tərcüm edim. Çünki söhbətin yarısını itirirəm. Bilmirəm nəyə fokuslanım. Döyüşə mi fokuslanım? Konuşma dili də yoxdur. Başqa dil yoxdur. Rus... Lehçə nədir la? Lehçə. Nə? Lehçə hansı dildir ki? Nə lehçəsi? Gəlin alt yazını rusca qoyum. Eş, rusca qoyum. Mən sizə onsuz da izah edirəm də baş verən şeyləri. Burası niyə rus dili yoxdur? Ha, pisio. Pisio, mən sizinə rusca qoyum, sizə izah edirəm. Ümid edirəm, narahatçılıq olmaz sizə. Əsələn, narahatçılığı yox, narahatlığı. Çünki narahatçılıq deyilən bir şey yoxdur. It's genuinely hard to think of anything stupider than pledging your soul to people. I mean, any of Zeus's brood are bound to be garbage, present company by no means excluded. But Ares made a real art out of being vicious and depraved. I suppose I can't begrudge you your role. I see you still use the blades he gave you. Can you really say you regret a decision? Nəysə, bu bizi özümüzdən çıxarmağa çalışır. Deyirə, onun verdiyi qılınzları daşıyırsan hələ də, nə gündəsən zat bu tərzə bir şey. Sən bilirsən sizin əməkdaşlığınıza görə nə qədər adam ölüb zat, nəm nə. Çox çivə də, bəst görüm. Nə qədər danışır. Ağıllı damıq, danışan başdan isən, sən nə danışırsan? Buradan belə. Şöylə dümdüz getdik prosto. Aha, burada nə gözləyir bizi? Aa, yenə bura gəldik. Oh, bu nədir belə? Mühakimə obyekti. Götür görüm. Buna bax, sənə hədiyyə qoydular. Oo, sənin utanqacının bir daşın içində nə zor. Aha, mühakimə edirlər. İndi... O, hal aldı. Sən mühakimə edirlər. Və biz hamımız bildik ki, sən əvvəlki işlərin heç kim göz yuması deyil. Scrymia River. Aha, Yunanistana ged. Nə? Yunanistana gedirik, zor. Mən də fikirləşirdim, nə vaxt tətil eləyəcəm. Gedək, gedək Yunanistana. Aha, soruşmadım. Yanmaq ləzzət elədi. Çox zor görünür də. Heyf görmədim necə baş verdi, hamı qutardı. Mələ gəl, yoxsa aransa hələ də kül qalıb. Ağ dərimizə şey söz atır da yəni. Bu nədir? İlahi. Ooo. 1000 dənə. Bizdə 55-dir. Okey. Eho. Aa, eho-ymuş şey. Okey, bildim. Always looking for an edge. Is this a game to you? Helheim'in işarəsi lazımdır bizə. Neyse, heç nəyə gücümüz çatmır. Maddi gücümüz. Hah, ver görüm burada əlavə nə var burada. Vampirizm. Aha. Oğraş deşini rusca başa düşmürəm. İngiliz dilinə qoymalıyam bunu. Hə, bunu seç, yaxşı. Bahalı zərbələr. Okey, 5 dənə döyüşdən sonra yaxşı bir hədiyə alacam. Okey, aç görüm bunu. Qabağa, sağa sola icazə vermir, yaxşı gedək. Mən də bunları dağıdıram, biz sağa sola. Deməli, indi növbəti 5 döyüş ərzində mənə zərbə... Oy da, bunlarla dalaşmışam, özdə 3-cü qadaflarda. Qulaqlarımı ört, Kratos! O, özdə qırmızıdır.
baxmadı mı? Oo. Ay sənin ay töküldü pullarım. Ay da bunlarla yadım. Bu çok pis düşmeniydi, hatırlayıram bunu. Legionerin kapitanı. Birinci bunu öldürmek lazımdı, tez. Kaçmamış bu. Aha. Güç, güç lütfü, qəşəng. Vso, sağ ölü qaldı. Hoppa, bu nədir? Güclü runik zərbə. Ohohoho, bu nədir ala? Bu, bu daha zordur. Bana 4 dənə xal verir hərəsindən. Hoppa, başladıq. Başladıq. Eşnə. Gedək, qaydaq. 4 tane seçilmiş öldürməliyik. Birini öldürdük. Gedə bu tərəfə. Ah, ikincisini gördüm. Mavi rəngdə olan elə belədir. Yəni çox güclü olmayan. Bu sənə hər dəfə zərbə dəyir bunlardan. Davay, kimdir seçilmiş? Çıx görüm. Hanı seçilmiş? Oh, qəşək. Hoppa! Sağ çivə məni göyərir, bözarır. Öl elə. Şu öldürdün deyir. Yeah! bu daha zordu. Bu bilsiz nədir? Bu məni negativ effektlərdən qoruyur. Qoruyan bir gücdür. Prosto tarafa keçə bilərəm mi? Hay köçdüm, he. O kırmızı. Kırmızı pis söhbət. Kırmızı Yunanistan deməkdir. Maximum challenge, maximum mükafat. Neyse, burada bir tane bug yaşadık. Oy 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 oy. Oy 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 oy. Yok. Seçilmiş budu. Bu da... Bu çok çetin oldu deyim size. Davay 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 bunu belirmeyin. Bundan da o birisini öldürək. Yaxşı qutardım ha deyim size. Bu da belə. Artıran var, yox. Dostu, bitti. O, 793 qəşək pulum var. Ooo. Bu daha yaxşı söhbət. Sonuncusu haradadır? O, sandıq görürüm. Aç görürüm. Ha, prosta echo verəcəm mənə. 220. Və sonuncusu. Gedək sonuncuya. Davay, gəl. Oy, pis dəydi, bax o. Vay, sənin ananı kimdir mən at?
pis oldu bak. İki dana! Senin ben ananı! O pis oldu bak. Aha, qəşək. Qəşəkdir. Aha, aha, atsa qaldı, atsa qaldı, atsa qaldı. Dəyəm, burada necə idi? Aha, qəşək. Aha. O öləndən sonra sağ olsun, bir dəfə partladı. Bu döyüş çox çətin oldu, deyim sizə. Canım hələ də qıldadır, fikir verin. Ver görüm nə versən. Ha. Bu daha yaxşıdır. Necə qayıtmalıyam? Lap əvvələ, hə? O, 3300-üm var, ya. Gedək. Aha, can da var. Of, şu, lazım olan yerə gəldik. Gəlin, siz necə eləyir onda? Bu nə verirdi, yadımdan çıxır. Bir dənə bundan götürək. Götür bundan, lazımdır. Bu, bundan verir mənə. Bu bir. Bu nə verir? Yaxşı, ver görün, bu nə verir. Ayda. Pulumuzu boşuna xərclədik. Çünki yaxşı şey vermədi. Bunu ver görüm. Ver də ver. 250 ver. Aha. Bu daha yaxşıdır. Hər son seriya zərbəsində mənə əlavə güc verir. Buradan nə verir? Bunu aça bilmirəm. Can doldurmaqdır bu. Bunu götürək. Lazımlı şeydir. Canımızı babat doldursun. Nəyi yaxşılaşdıra bunu? Angırdvalə nədir? Allah, yadımdan çıxıb. 200 bundan. Ayda, mən çox işlətdim bunları. Nəysə, yaxşı, bunlardan götürdüm. 3 sənə. Nəysə, məncə bu bölümü burada bitirmək olar. Artıq növbəti bölümdə biz davam eləyəcəyik Kratosun səyahətinə. Mən sizlə burada sağollaşıram. Növbəti videolarda görüşənədək.